Son zamanlar Natavan Həbibinin başı yaman işe karışıb. Klipi klip ardıcan çeken müğənni indi isə yeni layihələrlə çalışır. İndi bu layihədə Münsif kimidir, yoxsa müğənni kimi iştirak edir, bunu biz deyə bilməyəcəyik. Bunu sujetdən baxandan sonra özünüz xəbərdar olacaqsınız. İllərin dostları yenidən bir arada. Samir Cavadzadə və Natavan Həbibi. Нет, я уже больше с тобой не встречаюсь. У меня новая девушка, ее зовут Светлана Георгиевна. Biz indi bilirsiniz hara gedirik. Bizə evə. Bilirsən niyə? Çiraşki yeməyəm. Samir, nə yaxşı, səni bugün Natavanla görürük. Bugün xeyirli burdasan. Açan ki, keçən dəfə bircə dəfə görüm sizi Rəyanın yanında. Bu da pis o. Daha gördüm. Hər anın yanında bir dəfə olurum. Kaçan düzələsən? Biz görün neçə ildir dost. Dostlarımla küsüm, barışım, küsüm, yox. Məndə... Qadın dostlarımla küsürsən. Qadın dostlarım yoxdur, deyəm dəqiqəyə. Danışdıqca köhnə söhbətlər bir-bir açılır. Etiraf, etiraf dardınca. W3 ömür belə bir-birlərini qırırlar, sonra da barışırlar. Yalan dəyişirsən. Biz heç vaxt bir-birimizi qırmamışıq. Bizdə bir dəfə söhbət olub, bağlanıb. Mənim Rəviyyə ilə ara qızışdıranlar olub. Ondan sonra da hər şey düzəlir. Ona görə də işçi yanınıza götürəndə bilin kimi götürürsünüz. Sən mənə bunu deməyin. Onu atıb bu götürür, o atır bu götürür, o tutub bu atır. Onun üçün lazım deyil. İndi aklında da sən tutarsan. Yox, onu eləməsin, mən elə işçiləri istəyirəm. İllərdir Röyanın yanında görməyə alışdığımız Samiri Natavanla görüb təəccüblənənlər. Hələ bu son deyil. Belə yaxşı dostsuz, nəyə görə duet olmalı? Çünki dostuq, düşmən olmaq istəmirik. Nəyə görə duet olmalı, düşmən olmalı? Görürsən, təcrübə bunu göstərir. Ha, təcrübə bunu göstərir. Nə qədər desəm də, nə qədər desəm də Sən 5 ildir danışmırlar, onlara söz atıram da, qorxuram bunlardan. Dueti qoyuruq bir kənara, deyə görə Ay Samir, hər kəs sənin tənbəlliyindən danışır. Bəlkə cavab verməyin artıq vaxtıdır. Tək efirdə olum deyə məni görsünlər, məni yaddan çıxartmasınlar. Bu mənim üçün maraqsız bir şeydir. Nə deyəcələr, ay itdi, ay yatdı, ay nə bilim, nə deyə. Ay bunam, özüm itmişəm, özüm yatmışam. Sizə nə? Siz mənim dərdimə, qeydimə qalırsınız, yoxsa mənim... Pulu çox qazandım, az qazandım. Bir il oxuyacam, iki il oxumayacam. Bu belə olub, belə də qalacaq. Samirin hirsini soyutmaq üçün keçirik onun ən çox sevdiyi mövzuya. Niyə evlənmirsiniz? Dünən elə o haqda danışırdıq telefonda. Bu mövzdə ümumiyyətlə danışmayaq. Subaysan da, bir gül. Bəlkə biri qıraqdan sənə var. Mən qorxuram əslində o şeydən. Bircə dəfə ona etmək istəyirəm. Bir dəfə evlənəcəm. İllərdə gizli qalan bir çox məqamların üstü bugün onlarda açıldı. Onu da qeyd edək ki, onların sadiq dostu Natavan Həbibinin dünən ad günü idi. Təbriklər Nata. Keçən həftə tələbələr arasında adavizyon keçirildi. Natavan, Samir və Zamiqin münsifliyi ilə keçirilən rayonlar arası müsabiqədə Bakı təmsilçisi Aygün qalib oldu. Dəyərli münsifimiz Samir Cavadzadə və münsifə Natavan Həbibi. Maraqlıdır, necə olmalıdır? Nata yanımda. Mən də ki, Allah xeyr eləsin. Axır vaxtlar bütün verilişlərə müzik kimi gedirəm. Axırım nə olacaq, bilmirəm. Ya professorla tamam olacaq, ya da bilmirəm. Qalib xanımı biz də təbrik edirik.